Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Kür çayında batan ata və qızının fotosu yayılıb. Qeyd edək ki, Zərdabın Qorubbağı kənd sakini 2018-ci il təvəllüdlü S.S. və atası Vaqif Süleymanlı çayın kənarında yerləşən su motorunun ərazisində istirahət edirlərmiş. Bu zaman 6 yaşlı S.S. suya yıxılıb. Atası qızı xilas etmək üçün onun ardınca suya tullansa da, o da batıb, hazırda onların axtarışları davam edir. Sözgedən fotoları təqdim edirik.